Herkese salam değerli izleyicilerimiz, sizlere Xanlar dostumda metro 3 dakikalık mesafede super təmirli mənzili təqdim edəcəm. Mənzil Leningrad layihəlidir, bir inşa düzəlmədir, çox keyfiyyətli materiallarla təmir olmuş mənzildir. Mənzilin önünə ait blok takladovkası da var. Videonun gediş altında həm nömrəni, həm də mənzilin qiymətini sizlere nəzərə satırım. Buyurun, keçək təqdimə. Değerli izleyicilerim, bu mənzilin konu otaqının dalıdır. Çox güzel formalar bir-bir getirir onu. Mənzilin üst pəncərəsi var. Buradan isometrik limitasını və şahmatlı binanı görə bilərsiniz. Qeyd etdiyim kimi buradan metroya 3-4 dəqiqəlik məsafədədir. Ətrafında məktəblər, bağçalar, marketlər, apteklər və bir çox strateji obyektlərin yaxınlığındadır. İndi sizlərə mənzilin tirdik olaraq mətbəx altını keçirdik, onu təqdim edəcəyik. Bura mənzilin mətbəxi. Keyfiyyətli mebeldən yığılıb. İndi isə keçək mənzilin digər otağına və santral boşa hamam otağına. Bura mənzilin giriş hissəsidir. İndi sizlərə mənzilin sanitar qovşağı və hamam otağı təqdim edirik. Çox keyfiyyətli aksesuarlardan istifadə olunaraq hamam otağı yığılır. İndi isə keyfiyyətli olan otağı sizlərə təqdim edirik. Bura mənzilin mətbəxi, indi isə gözəl bir yataq otağı formasına gətirilir. Deyli səhzi burada da mənzil üçün dolablar yapmaqlar, şifaflar yapmaqlar. Deyli səhzimiz mənzil 108 nalini satışa çıxarılıb, əlaqə nömrəsi 050-871-51 nömrəsində əlaqə saxlayaraq əsaslı məlumat ala bilərsiniz və ya gəlib yerində tanış ola bilərsiniz. Təşəkkür edirəm, kanalımıza abunə olmağı unutmayın, sağ olun, önünüzə bu ayda olun.